Salam dəyərli izləyicilər. Kanalımıza dəstək olmaq üçün xəbəri bəyənib kanala abunə olub və bildirişlər açıq qoymağınız xahiş olunur. Bakıda küçədə maska taxmayan şəxs ilə polis arasında gərginlik yaşanıb. Özünü xarici vətəndaş kimi təqdim edən adam ingilis dilində qışqırmağa başlayıb. I can not breathe ifadəsini dilə gətirən şəxs əslində Gəncə sakini imiş və cərimələnmək istəmədiyi üçün bu yola əl atıb. Ну что, биться хочу? Биться, походу, хочу. Биться хочу. Вон, видишь, из рук пытаются вытащить что-то. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirəm.